Son günlərdə Ermənistanın baş naziri Nikol Paşinyanın Zəngəzur səfəri gündəmdədir. Ziyarət çərçivəsində verilən mesajlardan çox indiki məqamda hökumət rəsmisinin məhz bu əraziyə getməsi maraq doğurur. Erməni mətbuatı sözü gedən məsələdə paralellik axtarmağa çalışır. Bu ölkənin kütləvi informasiya vasitələri aktiv şəkildə tirajlayırlar ki, Nikol bundan əvvəl Tavuş bölgəsinə sıx səfərlər edirdi. Nəticədə də Qazaxın işğaldakı 4 kəndi Azərbaycana qaytarıldı. O səbəbdən də mümkündür ki, baş nazir yenidən Bakı ilə aparılan danışıqlardan, əldə edilən razılaşmalardan cəmiyyəti xəbərdar etmək üçün kəndlilərlə təmaslara başlayıb. Erməni deputatlar da prosesə qoşularaq digər 4 kəndin geri qaytarılacağını iddia ediblər. Məsələ ondadır ki, Azərbaycanın əldə olunan razılaşmaya əsasən Ermənistan hökuməti daha 4 kəndi Bakıya təhvil verməyə hazırlaşır. Söhbət Naxçıvanın Kərki, Qazaxın isə Sofulu, Bərxudarlı və Yuxarı Əskipara kəndlərindən gedir. Açığı mən bu kəndlərin qaytarılmasını strateji zərbə hesab edirəm. Paşinyan hökuməti bir tərəfli güzəşlərə gedərək sırf öz hökumətini qorumaq istəyir. Məsələləri bu nöqtəyə nəzərdən qiymətləndirir. Amma bu ərazilər Ermənistanın ərazi bütövlüyünə daxildir və onların təhvil verilməsi yalnız referendum yolu ilə həyata keçirilə bilər. Kəndlərin qaytarılması məsələsinin referendumla tənzimlənəcəyi fikri isə olduqca maraqlıdır. Çünki indiki məqamda belə bir görüntü formalaşıb ki, Paşinyan kəndlərin təhvil verilməsi ilə bağlı müxtəlif yollar axtarır. Amma o, anklavlar məsələsini boynundan atmaq istəyir. Bunu erməni xalqının istəyi ilə həyata keçirməyə çalışır. Amma baş verənlərə bir qədər detallı baxanda görürük ki, məsələ 4 kəndin qaytarılması ilə bağlı deyil. Erməni baş nazir bütünlükdə sərhədin delimitasiyası prosesində referendumun mümkünlüyündən danışır. Paşinyan Zəngəzurdakı sakinlərlə görüşdə bildirib ki, Azərbaycanla ərazilərin mübadiləsinə dair razılaşma olarsa, Ermənistanda referendum keçirilməlidir. Ardınca isə deyib ki, biz yeni sərhəd formalaşdırmırıq, Sovet dövrünün sərhədlərini bərpa edirik. Elə bu məqamda da ziddiyyətlər meydana çıxır. Çünki vaxtilə Azərbaycana aid olan kəndlər referendum yolu ilə işğal edilməmişdi ki, indi də həmin əraziləri geri qaytarmaq üçün referendum keçirilsin. Paşinyan referendum söhbətini gündəmə gətirməklə sanki Bakıya belə bir mesaj göndərir ki, 4 kəndi geri qaytarsam da o biri 4 kəndi qaytarmaq üçün tək başına qərar verə bilməyəcəm. Amma bu olduqca absurddur. Həmin kəndlər Azərbaycana məxsusdur və delimitasiya prosesi çərçivəsində mütləq şəkildə qaytarılmalıdır. Ermənistan məgər referendumla mı həmin kəndləri özünə birləşdirmiş ki, indi referendum yolu ilə də Azərbaycana təhvil vermək, yəni təhvil verirsə Azərbaycana referendum şərti qoyur. Axı həmin kəndlər referendum yolu ilə tutulmamışdı, faktiki olaraq hərbi yolla işğal olunmuşdu. Yəni burada olan əsas məsələ budur. Bu bir daha Ermənistan hökumətinin nə qədər riyakar olduğunun göstərgəsidir. Yəni Ermənistan tərəfi məsələni yubatmağa çalışır. Məsələnin əgər bu məsələ həll olunmasa, zaten sülh müqaviləsi mümkün deyil. Bəli, biz Ermənistanda konstitusiya dəyişikliyinin həyata keçirilməsini təklif edirik. Ancaq bu kəndlərlə bağlı olmalı deyil. Bu Ermənistanın konstitusiyasında və dövlət atributlarında yer almış həmin o təxribatçı maddələrin dəyişdirilməsi ilə bağlı olacaq məsələlərdir referendum məsələsi. Dünyada mövcud olan praktikaya da diqqət yetirsək görərik ki, anklavlara gediş-gəlişin təmin edilməsi üçün iki tərəfli qaydada dövlətlər arasında müvafiq razılaşmalar əldə olunur və belə olduğu halda ərazi mübadiləsinə ehtiyac qalmır. Bu aspektdən indiki halda Nikol Paşinyanın səsləndirdiyi fikirlərin sadəcə bir ehtimal olaraq dəyərləndirilməsi daha doğru olar. Yəni burada birbaşa ərazi mübadiləsindən söhbət getmir. Elə Nikolun da çıxışına diqqət yetirsək görərik ki, o əgər buna ehtiyac duyularsa ifadəsini səsləndirib. Görünən odur ki, baş nazir İrəvanda və digər bölgələrdə davam edən etiraz aksiyalarını nəzərə alaraq öz iqtidarını qoruyub saxlamaq barədə düşünür. Paralelində isə Azərbaycanla sülh prosesini davam etdirmək məcburiyyətində olduğundan belə açıqlamalar verərək balansı qorumağa çalışır. Eyni yanaşmanı hökumət rəhbəri Zəngəzurla bağlı məsələdə də göstərir. Sülh müqaviləsi imzalanmadan kommunikasiyalar açıla bilər deyən Nikol indi bildirir ki, Zəngəzur dəhlizinin açılması ilə bağlı söhbətlər şayədir. Amma sözsüz ki, bu açıqlama ümumi prosesə təsir edə bilməz. 4 eksklav kəndin Azərbaycana verilməsinin ardından Zəngəzur koridorunun açılması gözlənilir ki, bu Ermənistanın üzərinə götürdüyü bir öhdəlikdir. Bu öhdəliyin yerinə yetirilməsində erməni xalqının fikrini öyrənmək, ictimai fikri öyrənmək məqsədilə təbii ki, Ermənistanda referendum keçirilə bilər. Bu, Ermənistanın daxili işidir. Amma istənilən halda Ermənistan 10 noyabr 2020-ci il tarixli müqavilə əsasən üzərinə öhdəlik götürür və bu öhdəliyə əsasən bölgədə
kommunikasiyaların açılması zəruridir və bu kommunikasiyaların açılması da Ermənistan ərazisindən keçməklə Azərbaycanın ana torpağını, əsas torpağını Zəngəzurla keçərək Naxçıvana bağlayacaq bir koridorun açılmasıdır ki, bu qaçılmazdır. Artıq iki ölkə arasında sülh sazişinin imzalanması və yolların açılması istiqamətində Birləşmiş Ştatlardan da təkliflər gəlir. Amerika Birləşmiş Ştatları dövlət katibinin köməkçisi James O'Brien Ermənistana səfəri zamanı tövsiyə etmişdi ki, kommunikasiyaları açmaq lazımdır. Üstəlik bu açıqlamaya Rusiyadan kəskin cavab gəlmədi. Bunun fonunda belə düşünmək olar ki, qlobal güclər arasında Zəngəzur dəhlizi ilə bağlı bir ilkin razılaşma var. Artıq şərq-qərb, cənub-şimal dəhlizləri super güclərin ortaq maraqlarına uyğun hala gəlib.